Prezident İlham Əliyev Rusiya hökumətinin sədri Mikhail Mishustin ilə görüşüb. Уважаемый Михаил Владимирович, уважаемые гости, добро пожаловать. Рад снова вас видеть в Азербайджане. Я знаю, что вчера прошла очень. Hörmətli Mikhail Vladimirovich, hörmətli qonaqlar. Sizi Azərbaycanda bir daha görməyimə şadam. Bilirəm ki, dünən sizin həmkarınızla çox məhsuldar görüşünüz olub. O səhər mənə yaxşı nəticələr, gələcək planlarımız haqqında məruzə edib. Biz ili uğurla başa vurmuşuq. İki tərəfli qarşılıqlı fəaliyyət nəzərdə tutduğumuz qaydada inkişaf edir. Artıq 2 ildən bir az çoxdur ki, biz müttəfiqlik qarşılıqlı fəaliyyəti çərçivəsində əməkdaşlıq edirik. Əlaqələrin möhkəmləndirilməsi üzrə qarşıya qoyulmuş bütün vəzifələr uğurla yerinə yetirilir. İqtisadi ticari sahəyə gəldikdə həmçinin hesab edirəm ki, nəticələr tamamilə qənaət bəxşdir. 17%-lik artım var. Zənnimcə yaxşı göstəricidir. Artıq 4,5 milyard dollar səviyyəsinə yaxınlaşırıq. Amma təbii ki, bu son hədd deyil. Əminəm ki, səfər zamanı əldə olunmuş razılaşmalar çərçivəsində həm növbəti ildə, həm də bu il biz ilin yekunlarına görə qarşılıqlı ticarətdə daha böyük artımın şahidi olacağıq. Rad, что реализуются проекты промышленной кооперации. Это относительно новая сфера нашего. Şadam ki, sənaye korporasiyası layihələri reallaşdırılır. Bu, əməkdaşlığımızın nisbətən yeni sahəsidir. Rusiyanın Azərbaycandakı şirkətləri yeni istehsal sahələri, xidmət mərkəzləri yaradırlar. Bütün bunlar isə sənaye sahəsində daha geniş əməkdaşlığa kömək edir. Sizin səfərinizdən əvvəl materiallara baxdım. Kənd təsərrüfatı üzrə bir-birimizi tamamlayırıq. Bizə lazım olanı sizdən əldə edirik və bu, əks istiqamətdə də həyata keçirilir. Həmçinin sevinirik ki, razılaşdığımız kimi Rusiya bazarına Azərbaycan kənd təsərrüfatı məhsullarının tədarükünün böyük həcmdə artması uğurla davam edir. Ну и, конечно же, транспортно-логистическая сфера, о которой вчера вы много говорили и были подписаны соответствующие. Әлбәттә ки, сезнең дә дөнән геніш бәс иттиңиз нәқлият логистика сәһәсе илә бағлы мувафик сәнәдләр имзаланып. Бурда һәм транзит ташынмаларының, həm də iki tərəfli yük daşınmalarının artdığını görürük. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi ölkələrimizi birləşdirən layihədir. Bildiyiniz kimi, biz bütün zəruri məsələlərin reallaşdırılması üzrə fəal qarşılıqlı fəaliyyət göstəririk. Azərbaycan ərazisində, eləcə də Rusiya ərazisində infrastruktur mövcuddur. Yeganə lazım olan planlaşdırıldığından artıq yük həcmini nəql etmək üçün onun modernləşdirilməsidir. Əlbəttə ki, humanitar sahə. Burada zənnimcə Rusiya ilə Azərbaycan arasında münasibətlər iki qonşu dost dövlətlərin münasibətləri üçün nümunə ola bilər. Humanitar sfera. Здесь, я думаю, что отношения между Россией и Азербайджаном могут быть примером отношений между двумя соседними дружественными государствами. Azərbaycanın 26 ali məktəbində rus dilində təhsil həyata keçirilir. 16 min Azərbaycan vətəndaşı olan tələbə rus dilində təhsil alır. Həmçinin 324 məktəbdə təhsil rus dilindədir. Biz 10 illiklər ərzində xalqlarımızı birləşdirən bütün yaxşı cəhətləri qorumuşuq və qarşılıqlı fəaliyyət göstərdiyimiz ictimai-siyasi formasiyadan asılı olmayaraq, xalqlarımız arasında dostluq əlaqələri həmişə dövlətlər arası münasibətlərin bünövrəsi olub. Bugün isə dövlətlər arası münasibətlərin forma və məzmun etibarı ilə keyfiyyətcə yeni səviyyəyə yüksəldiyi bir vaxtda, təbii ki, bu, həmçinin ölkəmizdə ictimaiyyət tərəfindən də dəstəklənir. Ну а сегодня, когда межгосударственные отношения вышли на качественно новый уровень и по форме, и по содержанию, естественно, это. Beləliklə, əminəm ki, ötən il olduğu kimi biz bu ili də yaxşı nəticələrlə başa vuracağıq. Müttəfiqlik qarşılıqlı fəaliyyətimiz ölkələrimizin və xalqlarımızın rifahı naminə möhkəmlənəcək. Həmçinin bu, regional sabitliyin və təhlükəsizliyin mühüm amilidir. Является важным фактором региональной стабильности. Sizi bir daha salamlayıram və səfərinizin artıq başa çatdığını nəzərə alaraq yaxşı yol arzulayıram. Əlbəttə, hesab edinəm ki, dövlət başçılarının müntəzəm görüşləri nümunəsində olduğu kimi, hökumət rəhbərləri səviyyəsində də belə müntəzəm görüşlərin keçirilməsi faydalı olardı. Глав правительств осуществлять, по примеру,
регулярных встреч глав государств. Уважаемый Ильхам Сидарович, уважаемые друзья, в первую очередь хочу... Hörmətli İlham Heydaroğlu, hörmətli dostlar, əvvəlcə sizi fevralın 7-sində keçirilən növbədən kənar Azərbaycan Prezidenti seçkilərində inamlı qələbə münasibəti ilə səmimi qəlbdən təbrik etmək istəyirəm. Bu sizin səylərinizlə və rəhbərliyinizlə ölkənizdə əldə olunan bütün nailiyyətlərə Azərbaycan xalqı tərəfindən verilən yüksək qiymətdir. Əlbəttə, fürsətdən istifadə edərək Rusiya Prezidenti Vladimir Vladimirovic Putin'in ən səmimi və xoş arzularını çatdırmaq istəyirəm. Biz Azərbaycan hökumətinin hörmətli başçısı Əli Hidayətoğlu Əsədovla daim təmasdayıq və müntəzəm görüşlər keçiririk. Elə bu yaxınlarda, dekabrda Moskvada Müstəqil Dövlətlər Birliyinin forumunda görüşmüşük. Ondan əvvəl isə Soçi'də görüş olub. Mənə elə gəlir ki, bu yaxınlarda Azərbaycana səfərim olub. Sizi əmin etmək istəyirəm ki, dövlətlərimizin rəhbərləri arasında qəbul olunan qərarların hamısı daimi nəzarətdədir. Hökumətlərimiz tərəfindən icra olunur. Dünən geniş iki tərəfli gündəliyi müzakirə etdik. Siz bir neçə istiqaməti xatırlatdınız. Sənaye sahəsində daha çox layihələr var. Biz həmçinin nəqliyyat maşın qayırma sahəsində birgə layihələr barəsində düşünürük. Eyni zamanda qarşılıqlı iri texnoloji, innovativ layihələr üzrə perspektivli istiqamətlər də var. Kənd təsərrüfatı sahəsi üzrə də işləyirik. Siz tamamlama haqqında danışdınız. Həmçinin əczaçılıq üzrə bir sıra məsələlərimiz mövcuddur. Dünən bu sahədə işlərin gücləndirilməsinə dair razılıq əldə etdik. Belə desək, bugün bizim qarşılıqlı layihələrimizin bütün palitrası nəzarətimizdədir. Qarşılıqlı iqtisadi ticari dövriyyə rəqəmləri də bunu göstərir. Siz 17%-lik artım barədə danışdınız. Bu belədir. Həmçinin demək istəyirəm ki, bizim keçid məntəqələrimizdə daşıma gücləri 5 dəfə artıb. Bu da bizim Nəqliyyat Nazirliyinin Azərbaycandan olan hörmətli həmkarları ilə birgə böyük sistemli işdir. Biz həmçinin buradakı logistik üzrə bütün müvafiq layihələri davam etdiririk. Siz Şimal-Cənub dəhlizini qeyd etdiniz. Həqiqətən 30 milyon ton ciddi həcmdir. Və əlbəttə ki, məntəqələrdə dar yerlərin qalmaması üçün çoxlu iş görülməlidir. Həmçinin demək istəyirəm ki, biz atanız, hörmətli Heydər Əlirzoğlu Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş anım tədbirini böyük ehtiramla keçirdik. Rusiyada onu xatırlayırlar, xatirəsini əziz tuturlar. Mədəni mübadilə, bu sahədə qarşılıqlı fəaliyyətlə bağlı məsələlər üzrə çoxlu layihələr və ideyalar var. Bugün Rus Dram Teatrında oldum. Orada mədəniyyət sahəsində qarşılıqlı fəaliyyətdən bəhs etdilər. Biz əlaqələrimizin, o cümlədən Azərbaycan Mədəniyyət Nazirliyi ilə əməkdaşlığın genişləndirilməsi üzrə razılıq əldə etdik. Çoxlu sayda tədbirlərin keçirilməsi üzrə yol xəritəsi üzərində işləyirik. Əlbəttə, Azərbaycanın hörmətli mədəniyyət və incəsənət xadimlərini Rusiyada, Moskvada görməyə şad olacaq. Sizə və həmkarlarıma Rusiya nümayəndə heyətinə göstərilən səmimi, ənənəvi mehriban qəbula görə təşəkkür edirəm. Коллегамызın теплый, радушный, традиционный прием, который был оказан российской делегации. Dövlət başçısı Rusiya prezidentinin səmimi və xoş arzularına görə minnətdarlığını bildirib, onun da xoş arzularını Vladimir Putinə çatdırmağı xahiş edib.